əməkdar artist Mətanət İskəndərli bir müddət əvvəl dünyasını dəyişən atası Məhəmməd Əli ilə bağlı paylaşım edib. Müğənni atası üçün darıxdığını yazıb. Atalı günlərim, hardasınız, hardan tapım sizi? Zalım, bivəfa, nankor dünya, nifrət edirəm sənə dünya. Atamı əlimdən alan dünya, nə idim səni, nəyimə lazımsan? Sən ki mənim əlimdən atamı aldın, düşmənim sən ey dünya, düşmənim. Gözün kör olsun dünya, axı atam yaşamaq istəyirdi. Onunla bağlı o qədər arzularım var idi. Atamın o yaralı, paramparça olan ürəyi dözə bilmədi bu haqsız, zalım dünyaya. Allah sənə rəhmət eləsin, ruhun şad olsun, mənim əziz atam. Ömrüm boyu qəlbimdə yaşayacaqsan, hər zaman Allaha yalvaracam ki, bizi ahirətdə qovuşdursun.